Məni təhdid edir, ölümlə. Mənim həyatım təhlükədədir. Kütləvi informasiya vasitəsilə bir daha xahiş edirəm. Məni Rafiqin və Bəxtiyarın təhdidindən başını kəsəcəm açıq şəkildə deməsi yoldaşlar da təsdiq edə bilər. Deməsini mən təhlükədə olmalı demək. Mən ailəmi dolandırmağa gəlmişəm, ölməyə yox. Redaksiyamıza müraciət edən Ezamin Məmmədov iddia edir ki, ona məxsus olan sahədə tikinti işləri aparmaq istəsə də, qonşusu ona maneçilik törədir. Bütün sənədlərinin qaydasında olduğunu deyən şikayətçi iddia edir ki, qonşusu ona hədə qorxu gəlib. Bununla bağlı hüquq mühafizə orqanlarına müraciət edən Ezamin Məmmədov məsələyə hüquqi qiymətin veriləcəyinə inandığını bildirib. Güya göstərirlər ki, biz onların evlərinin pəncərələrini bağlayırıq. 2012-ci ildən bizim sənədimiz var. Burada restoran tikilibdir, digər obyektlər də gedibdir. Biraz imkan olmadığına görə, kriz olduğuna görə aradan keçdi. Yenidən imkan var, tikilimizə davam edirik. Biz heç bir qanunu pozmamışıq, pozmaqda fikrimiz yoxdur. Dövlət və dövlətçiliyin aliliyinə həmişə xidmət eləmişik. Mən məcburi köşkürəm, özüm sahibkaram. Sənədlərim buradadır, baxa bilərsiniz. Mən başa düşə bilmirəm, bunlar məndən nə istəyir? Necə olur ki, Rafiq gəlib, Bəxtiyar gəlib, bizə salam verir, yəni pul verir. Biz pul verməyəndə bunlar hava ala bilmir, pəncərələri mümkün deyil. Amma pul verəndə bunların pəncərəsi açıq olur. Onlar həmin yeri məktəbin həyatıdır, məktəbə aid torpaqdır, zəbt eləyiblər, qeyri-qanuni tikilib alırlar. Heç onlar götürəndə onların orada heç birinin yaşayış hüququ yoxdur. Məndən də o adam iddia eləyə bilər ki, onun məndən qonşuluq hüququ olmuş olsun. Bunun qonşuluq hüququnu da təsdiq edir, xanım, sənədlər olmalıdır. Rafiq var, deyir ki, mən 15 il türməni yatmışam. Bunu elə fəxrlə deyir ki, 5 dəfə, 6 dəfə dalbadal deputatla, Azərbaycan deputatı seçilən şəxslə o cür qürur anı demir. Güya bir yaxşı iş görür ki, bu cinayət edibdir. Bundan məni təhdid edir. Hətta onun barəsində ərizə də vermişəm. Məni təhdid etdi ki, eləmək səni də başını kəsir. Mən pul verirəm deyilə başını kəsirməlidir. Layihəmizdir. Bəli. Bu bizim 2012-ci ildə olan sərəncamımızdır. Bu çıxarışımızdır. Bu ilkin əl-layihədir. Bu. Bu birisinin təsdiq olunmuş sənədi, eskiz layihəsidir və bunun hamısı olduğu bir halda, sərəncamlıq olduğu bir halda bunların bu cür davranması puldan başqa bir şey deyil. Görəsən bu hüquq deyil, polisə şikayət edirəm. Mən polisə şikayət vermişəm. Mənim ərzəm var, müraciətim var 18-dən ki, bunlar məni təhdid edir, təhlükəsizliyimi təmin edəsin. Mənim övladım var, xəstə, onkoloji xəstədir. Mən onu İrandan müalicə elətdirirəm 10 ildir. Mən neyinə məliyəm? Dövlətin bütün yükü dövlətin üstə yıxmalıyam. Nə olsun ki, məcburi köşkünəm. Bizim fikrimiz burada olacaq. Yəni, bir belə aralar. Bunların hansı pəncərəsini bağlanması ilə başa düşə bilmək. Mən milli mentalitetimizə, Azərbaycana qanuna uyğun olaraq istədim ki, obyekti yönü bir cür əyənə düşsün ki, bunlara qarşı düşmək. Yaxşı, mən obyekti zübəri salıb, səhət burada ikilər, kimi istilə yayda paltarın soyunar, başqasını çıxardar, bu hörmətsizlik olar. Mən yönü bu tərəfə salmışam ki, bir 10 nəfər də iki işləsin, bir 10 nəfər burada dolansın. Ancaq bunlar öz deyir ki, yox, sən neyinirsən, elə bizə pul ver. Biz pul versək, deyirlər, pəncərəni də ölərik, hələ qapını da bağlayırıq. Məsələ ilə bağlı sujetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.